Salam, mətnəçilər hamınızı xoş gördük kanalımızda. 3 otaqlı evimiz çıxıb satdığa. Belə deyək, cüt kubiklər tikilib. Cüt kub hər dörd tərəfi cüt daşdır. Podvalı qonudur, bax belə bir fasad görünüşü var. Pəncərənin qağı e, kabancık daşla üzlənilib. 3 otaqlıdır. Kürsülüdür, podvalı qubqonudur. Qazı su yığığı daimidir. Kanalizasiyası mərkəzi. Heytinə maşın girir. Qabançıq daşla üzlənib gördünüz. Beş daş üstündə tikilibdi. Döşəməsi laminatdır. Otaqlar koridor hissəsindən paylanılır. Qonaq otağı da görsüz divistə təyəgılıbdı. Pəncərəsi plastikdi, şəbəkə formasında yığılıbdı. Şəxsi istifadə üçün tikilmiş evdir. Tələsin qiyməti 45 min manatdır. Real al-zendirm olacaq. Çıxdıq gənə koridor hissəsinə. Burda yəgar şey, evimizin mətbəxi, mətbəxinin pəncərəsi üzəitnə tutur, kördünüs kimi. Bu ikinci otağıdır. Yataq otağıdır, yəni iki yataq otağı və bir qonaq otağı. Bu da üçüncü bu sanuzuldu. San Aksessuarlar hamısı qoyulubdur, görürsüz. Və üçüncü yataq otağı. Yəni iki yataq otağı, bir qonaq otağı, üç otaq. Bu da yəni üçüncü otağıdır. Qiyməti 45.000 manat, sənədi, bələdiyyənin qiymətləndirmə kağızı. 596 nömrəli avtobus dayanacağına yaxındır. Yəni Xəzinə Palasdan yuxarı hissədə yerləşir. 45 m boylu zəncir onun kiməsal Allah xeyir versin. Cüt daşla tikilib, hər dörd tərəfi cüt kubekdir. Bu günə bədər çox sağ olun, minnətdaram.